Azərbaycan prezidenti, silahlı qüvvələrin ali başkomandanı İlham Əliyev, general-major Polad Həkimov və polkovnik İlqar Mirzəyevin dəfn mərasimi zamanı telefon vasitəsilə şəhid hərbi qulluqçuların ailə üzvlərinə dərin hüznla başsağlığı verib. Bir qazın xəbərinə görə, bu barədə Müdafiə Nazirliyinin məlumatında bildirilir. Qeyd edək ki, 20 yanvar 14-də Azərbaycan-Ermənistan dövlət sərhəddinin Tovuz rayonu istiqamətində gedən şiddətli döyüşlər zamanı müdafiənin ön xəttində olarkən qəhrəmancasına şəhid olan general-mayor Polad Həşimov və polkovni İlqar Mirzayevlə vida mərasimi keçirilib. Onlar bu gün 2-ci Fəxrə xiyabanda dəfn olunub. Allah rəhmət eləsin.